Salam değerli dostlar ve beni daimi izleyenler. Yine de evinizde hazırlayabileceğiniz asan, tez ve lezzetli reseptleri paylaşmak için sizinleyim. Enenev olarak sizler için çok güzel bir menü hazırlamışım. Ve günün ilk yemeği eminim ki çok seveceğiniz faydalı bulançar çorbası. Ardıca benim çok sevdiğim garnir ve isli galyanaltı olarak təqdim edebileceğiniz sobada tərəvəz dikiş. Ana yemeği olarak pirogumun yanına çok yaraşacak zeytun soslu peynir topları. Ve sonunda şirniyatımız asan ama çok lezzetli krep dükmesi. Ha, hazırsanız gelin yakın oturun başlayalım. Tərəvəz dikiş hazırlayacağıq, yəni piroq hazırlayacaq. Bunun üçün də su qoydum ilk öncə. Burada qaynasın ki, kökləri ilk öncə suda blanş edəcəyik. Yəni tam pişirməyəcəyik, amma biraz isti suya göstərib, soyuq suya göstərəcəyik ki, bir balaca pişsin. Çünki kök bütün ərzaqların içində ən geç pişəndir ki, eyni dərəcədə pişsin bütün ərzaqlar. Biz də bunun üçün kökə bu cür bir işləm görəcəyik. Və artıq bütün ərzaqlar qarşımdadır, əlbəttə ki, kömək içim də yanımdadır. Və ilk öncə başlayırıq piroqumuzun xəmirindən. Xəmirinə nə gedir? 200 gram un gedir əlbəttə ki, mütləq və mütləq bir şəkildə ələkdən keçirməmiz lazımdır. İlk öncə bütün quru ərzaqları qarışdıracağıq. Daha sonra əlbəttə ki, dur ərzaqları qarışdırıb və gözəl bir xəmir əldə edəcəyik. Və bunun üçün də 200 gram unumuzu bu şəkildə ələkdən keçiririk. Burada yarım çay qaşığı soda var, yəni karbonat soda, bunu əlavə elədim. Yarım çay qaşığı duz əlavə eləyəcəm. Və 200 mg kifirimiz var, yəni kifir əlavə eləyəcəm birbaşa sodanın üzərinə ki, aktivləşsin bu şəkildə. Və kərəyağımız 50 gram, bunu da əlavə edirəm qabımıza və mikserimizi işə salırıq. Əgər ki, xəmirimiz bir balaca duru alınsa, biraz da un əlavə eləyəcək. Amma ki, əgər ki, quru alınsa, biraz su əlavə eləyəcək dostlar. Və mənə elə gəlir ki, bütün ərzaqlar çox gözəl ələ yapışmayan xəmir əldə etmək üçün yetərli olacaq. Xəmirimiz hələ istədiyim kimi qatılıqda olmadı, onun üçün bir balaca un istəyir. Unu da əlavə eləyək ki, tam ələ gələn, ələ yapışmayan bir xəmir əldə eləyək. Təxminən bir 2 yemək qaşığı un və daha sonra yoğuracaq. O un məncə kifayət eləyəcək ki, tam istədiyim kimi ələ yapışmayan yumuşaq bir xəmir alındıraq. Xəmirimizin artıq çıxarmağın vaxtı gəldi, çatdı. Gördüyünüz kimi yumuşacık dostlar, çok güzel istediğim kimi ele yapışmayan xəmir alındırdık. Bakın, yani hiç ele yapışmır. Sadece olarak çok sade bir xəmir hazırladık. Kefir əlavə elədik ki, kefir de bu xəmirin hem yumuşak olmağını, hem de ki dağılır, yani ağızda hoş bir ətir bırakan bir xəmir yani elde eləməyimizə köməkliyi olacak, yani köməkliyi gösterecek. Elbette ki kereyağının da öz dadı, duzun, biraz da soda bu xəmirin dağılmaq, yani dağılacak bir xəmir eləyəcək. Onun için yani bu cür bir sade xəmir sizin için, yani piroq hazırlasanız tam uygun olacak. Bunu koyaq biraz kənarda. Bilirsiniz ki, her zaman vurguluyorum ki, eğer ki undan yani xəmir hazırlayırsınızsa, fərqi yoxdur, mayalı olsun veya da mayasız olsun, un yani gluten öz işini görsün diye biraz bunu dinlendirmeliyim. Onun için bunu da bu şekilde bağlayıram, kip bir şekilde ve koyuram ılıq bir yerde, yani isti bir yerde değil, ılıq bir yerde, yani isti değeceği bir yerde ki orada bir balaca dursun, özüne gelsin. Biz de buna kadar artık tərəvəzlərini hazırlayaq. Bunun için de elbette ki tərəvəzlər, çeşit çeşit tərəvəzlər, farklı tərəvəzlər hazırladım ben. Elbette ki ilk önce başlayacağız köklerden. 3 adet kök, yani aşağı yukarı eyni ölçüde götürdüm. Yani kalınlık olarak eyni ölçüde götürdüm ki ilk başta qeyd etdiyim kimi onlar biraz pişireceği. Onun için de köklerin bu şekilde qabıqlarını soyaq ki rahat rahat uzunlamasına kəsə bilək. Bu arada, yani menden tez-tez hazırlayırsınız pərizdə olanlar için, yani
istəyirsiniz pərizdə olanlar üçün və yaxud da şəkər xəstələri olanlar üçün bu cür bir istiqalyan altı və yaxud da yemək hazırlayaq. Bugün də mən hazırladığım yemək, yəni əgər ki unu dəyişdirsəz, glutensiz undan istifadə eləsəz, tam bu şəkildə şəkər xəstələri üçün və ya dietdə olanlar üçün, pərizdə olanlar üçün bu cür bir pirog hazırlaya bilərsiniz. Eyni ölçülərdə sadəcə olaraq unu glutensiz una dəyişdirib və bu cür bir gözəl bir pirog siz də evinizdə hazırlaya bilərsiniz. Bu arada, yəni əlbəttə ki, şəkəri olanlara Allah şəfa versin. Yəni çətin bir şeydir. Çünki bir sürü yemək var. İnsanlar bunlardan biraz şey qalırlar, yəni yiyə bilmirlər. Onun üçün yəni sizə də oradan da Allahdan şəfa diləyirəm. Çətin bir şeydir. Yəni xüsusən də nəfsə qalib gəlməyə çox çətindir. Onun üçün mən də çalışıram ara sıra bu cür reseptlərlə sizi də sevindirim ki, siz də evinizdə ləzzətli gözəl yeməklər hazırlaya bilərsiniz. Şəfa dediyi dostlar, doğrudan da can sağlığı çox önəmlidir. Bilirsiniz ki, mən də bu yaxınlarda çox mühüm bir əməliyyat keçirdim və sizin dəstəyiniz, sizdən gələn xoş sözləriniz üçün hər birinizə ayrıca təşəkkür eləmək istəyirəm ki, bu yenə də çətin gündə yanımda oldunuz, dəstəyi verdiniz. Sözlə də olsa hər birinizə dərin təşəkkürümü bildirmək istəyirəm dostlar. Çalışın, diqqətli bir şəkildə kəsin, çünki kök biraz ağır kəsilir, onun üçün əlinizi yaralamayın. Amma düzgün bir şəkildə kəsin ki, hazırladığımız kiş, yəni piroqumuz həm görsəl olaraq gözəl olsun, həm də əlbəttə ki, ləzzətli olsun. Artıq kökü kəsdik, burada suyumuz da artıq qaynara düşdü. Biraz altını bağlamışdım, biraz duz vuraq. Keçimdə kifayət eləyəcək. Və kökləri isti suyun içində buraxmağın tam vaxtıdır. Qaşıq vasitəsilə bunları bu şəkildə ayıraq ki, biraz bişsin, qeyd etdiyim kimi ki, köklər digər ərzaqlara nisbətən biraz geç bişir. Onun üçün, yəni köklərimiz artıq hazır elə deyil, burada öncədən hazırladığım badımcanın acısını çıxartmaq üçün duzlu suyum vardı. Bir ədəd uzun badımcan məncə kifayət eləyəcək, yəni bu cür bir uzun sov badımcan götürdüm ki, düzülüşü görəcəksiniz, niyə görə mən bu cür bir seçim elədiyim. Başlığını kəsirib və badımcanın ilk öncə bu cür bir çox incə bir şəkildə soyuruq və uzun sov badımcanımızı da doğrayırıq. Badımcanların dilimlərində bu cür düzlü suyun içində acılığını çıxartması üçün buraxırıq. Badımcanın məncə bir dənəsi kifayət eləyəcək, əgər kifayət eləməsə burada badımcanım yenə var, ondan istifadə eləyəcəm. Sıra gəldi çatdı zukiniyədən qabaçoka. Əgər ki, fərqi bilməyənlər əslində eyni şeydir, yəni zukini biraz bəyaz olur, qabaçok biraz bəyaz olur, zukini bilirsiniz ki, bu rəngdə olur. Yəni zukiniyədən qabaçok əslində eyni şeydir, eyni cinsdəndir, sadəcə olur, aralarında rəng fərqi var. Artıq kök də burada qaynara düşməyə başladı, amma hələliyi biraz sərtdir. Onun üçün biraz gözləyək, biraz altını bağlayayım ki, tez pişməsin. Bu cür qabaçokların kənarlarını kəsirik. Bunları da atmayayım dostlar, yəni əgər ki, şorba hazırlayacaqsınızsa, onları da şorbada istifadə edə bilərsiniz. Məsələn, kənarları, qabaçokun kənarlarını, bu sərt hissəsini deyil, amma arxa hissəsi ilə yan hissələrini əlbəttə ki, şorbada da istifadə eləmək olacaq. Bunları da ön hazırlıq eləyərək yanıma bu şəkildə kəsib düzürəm. Bilirsiniz ki, yeməkdə hər daim vurğulayıram, ən vacib ön hazırlıqdır. Yəni, bizim aşbazlar dilində desək, mezanplast, yəni hazırlıq. Onun üçün hər şeyin hazırlığı olduqdan sonra əlbəttə ki, iş daha da yüngülləşir, daha da rahatlaşır. Onun üçün ilk öncə ən düzgün bir şəkildə hazırlığınızı eləyin ki, bütün digər gördüyünüz işlər əlbəttə ki, sizə rahatlıq versin. Məncə, bir dənəsi kifayət eləməyəcək, onun üçün ikisini də doğrayacağım. İstəyirəm, biraz qaba çoxu bol olsun. İkisini də doğrayaq ki, həm rəngi, həm görünüşü gözəl olsun. Yanlarını atmıram, qoyuram kənarda biraz dursun. Ki, bilirsiniz ki, bugün qulançar şorbası hazırlayacaq. Onun üçün də bu yanları da qulançar şorbasında istifadə edə bilərik.
Bu arada buna benzer ratatouille yemeği hazırlamıştık. Yani bilirsiniz ki daima fergi fergi reseptleri sizlere gösteririm. Hazırlama gaydasını yani hazırlama teknikasını size gösteririm. Eğer ki kaçıranlar olduysa YouTube kanalından da mütlak tekrarını izleyebilirsiniz. Orada nece ratatouille hazırlıyorlarsa tam çizgi filminde olduğu gibi orada da o resept mevcuttu. Girip evlatlarınızla birlikte hazırlayabilirsiniz. Veyahut da gayri adi bir şey hazırlamak istiyorsanız oradan girip reseptini götürebilirsiniz. Aynı gaydada kabaçokları da yanlarında istifade edeceğim. Bu şekilde doğrayırız. Ki onları da araya koyacağız ki yemeğimiz dikkat ettiğin gibi hem görsel olarak güzel olsun hem de ki lezzetli olsun. Doğradık dostlar, sıra geldi çattı, kökü buradan alıp ve süzmeye. Bu cür bir aş düzen hazırladım önceden özüme. Soyuq su gəzdirəm üzerindeki pişme prosesi dayansın. Kök tam istediğim kimi oldu. Yani hazırladığımız yemeği de çok güzel pişecek. Yani istediğim kimi yumuşak kalacak. Bu arada bu suyu da atmırıq dostlar. Bu suyu istifade edeceği biz bulyonda, yani biz hazırladığımız kulançar çorbasının bulyonunda istifade edeceği, yani kök suyu. O da çok lezzetli. İçinde bilirsiniz ki vitaminler var. Sıra geldi çattı sosun hazırlığına. Sos için de reyhan, qoz, quru pomidor, zeytun ve elbette ki zeytinyağı lazım olacak mənə ve sarımsak dişi lazım olacak. Ve bu cür bir blenderım var burada. Bunu çıxardaq. Aslında pesto sosu oxşayan ama pesto sos olmayan güzel bir sos hazırlayacağız. Bunun için de yaşıl zeytun lazımdır mənə. Elbette ki tumsuz. Bu cür bir gün qurusu pomidor. 3-4 adet kifayet edilecek. Elbette ki içindeki olan biraz yağından da götürdüm ki dadı lezzetli olsun. Biraz qoz, təxminən bir ovuç kifayet edilecek. Ve elbette ki bir tutam yaşıl reyhan. Bunu da əlavə edirik qabımızın içine. Biraz blenderdan karıştıra biraz da əlavə edəcəm ki reyhanın dadı bol olsun elbette ki. Ve biraz duz istiyor. Çok az duz çünkü pomidorun özü de duzludur. Zeytun da biraz duzludur. Onun için biraz duz kifayet edəcək. Zeytun yağını da yanıma koyum. Biraz əlavə edeyim indidən. Ve blender vasitəsilə bu gözelliklerin hamısını, esasını unutmuştum. Sarımsak elbette ki iki diş kifayet edəcək. Ve bu gözelliklerin hamısını blender vasitəsilə qəşəncənə vururuq. Elbette ki balaca sürətdən başlayaq. Yavaş yavaş, yavaş yavaş sürəti artıra bilərik. Əla, tam da istediğim kimi oldu. Eğer ki siz elbette ki yaşıl reyhan dadını sevmirsinizsə, cəfəri ilə eləyə bilərsiniz. Ama mən xüsusən də yaşıl reyhanın dadını sevdiyim için bu cür bir yaşıl reyhan bol istifadə elədim ki, bu cür bir gözəl bir sos elde edeyim ki, bu ərzaqlardan inanılmaz gözəl yaraşacaq. Artıq blenderdan bir işimiz kalmadı. Sosumuz istediğim kimi oldu. Bu sos aslında çok yemeklerin yanına yaraşar. Yani bu cür bir pastalar hazırlasanız, bu cür bir pirog hazırlasanız, pasta hazırlasanız, yani pasta dediğim makaron hazırlasanız, onun yanına da çok güzel yaraşır. Ve elbette ki bugün pendir topları hazırlayacak, onun da yanına inanılmaz yaraşacak. Her şeyimiz hazırdı dostlar. Sıra geldi çattı. Artık kişimizi düzmeye. Bunun için de xəmirimizi artık önümüze koyduk. Üzerini açaq ve sobanı açaq. Hazır vəziyyətine getirerek 180 dereceki soba isinsin. Biz bütün ərzaqları düzənə qədər. 180 dərəcə konveksiyada, yəni konveksiya içindeki olan fan çalışır. Biz de buna qədər xəmirimizi açaq. Görürsünüz dostlar, çox gözəl, ələ yapışmayan yumuşaq bir xəmir alındı. Əlbəttə ki, unu da yanıma qoyuram. Sərpişdiririk.
ve kabımızın ölçüsüne göre xəmirimizi yayırıq. Bu cür bir mərdanə ilə biraz xəmirimizi açıram ki, qabımızın ölçüsünə uyğun olsun və bu şəkildə yayıram. Əla, tam da istədiyim kimi olduğu sıra gəldi, çatdı bunu qabın hər bir tərəfinə gözəl bir şəkildə düzməyə. Altına yağlı kağız qoydum. Əgər ki siz piroqunuzu çıxardacaqsınızsa, yəni çıxartmaq düşüncəniz varsa, yağlı kağız qoya bilərsiniz və yaxud da əgər çıxartmayacaqsınızsa, heç yağlı kağıza ehtiyac yoxdur. Birbaşa piroqunuzu, yəni kişinizi bu şəkildə xəmirini mənim kimi eləyə bilərsiniz. Həm görsəl olaraq çox gözəl görsənəcək. Əlimlə bütün ölçüləri, yəni çalışıram eyni qaydada incə olsun kənarları ki, düzdüyümüzdə həm yediyimizdə çox xəmir gəlməsin. Əla. Yanları istədiyim kimi oldu. Sıra gəldi, çatdı. Hazırladığımız sousu dabanla vurmağa, biraz bol-bol ki, dadı ləzzətli olsun. Bu ərzaqlarla çox yaraşacaq. Əgər bizə qoşulanlar, yeni qoşulanlar varsa, əlbəttə ki, daha dəqiq reseptini YouTube kanalından izləyə bilərlər. Amma ki, öncədən deyim ki, bu sousu zeytun yağı, sarımsaq, quru, yəni gün qurusu, pomidor vurduq, zeytun, yaşıl zeytun, əlbəttə ki, içindəki olan tumu çıxardılmış, öncədən turşaya qoyulmuş zeytundan istifadə elədim. Sarımsaq, gün qurusu, pomidor, bol, yaşıl reyhan, zeytun yağı və əlbəttə ki, qoz. Bunların hamısını qəşəngcənə qarışdırdım. Bu cür bir sos çıxdı ortaya və bunları da qəşəngcənə xəmirin içinə düzdük. Əlbəttə ki, mozzarella pendiri olmazsa olmazıdır. Bu piroqumuza xüsusi bir ləzzət qatacaq. Bunu da xəmirin bu şəkildə dabanına düzürəm ki, ləzzətli olsun. Əgər sevmirsinizsə, eləyə beləməyə bilərsiniz. Amma inanın mənə ki, çox ləzzətli olacaq. Burada toplamda 500 qram pendir var. Bunun 200-250 qramını əlavə eləsəz, tam olaraq yetərli olacaq. Sıra gəldi, çatdı tərəvəzlərə. Tərəvəzləri də sırayla qəşəngcənə düzürük. İlk öncə başlayırıq badımcanla. Əlbəttə ki, suyunu süzürük. Və bu şəkildə badımcanlarımızı kənardan düzürük. Onun üçün deyirdim ki, yəni incəliyi, qalınlığı tam olsun ki, yəni eyni olsun ki, ərzaqlar gözəl görsənsin biz düzdüyümüzdə. İndi isə başa düşürsünüz də, nə üçün mən bunu istəyirdim. Yəni, bütün ərzaqları çalışırdım, qalınlığı eyni olsun ki, piroqumuz qəşən görsənsin. Bu şəkildə kabaçokları da eyni qaydada düzürük. Görürsünüz ki, tərəvəzləri mən süzmürəm. Bir balaca suludur, o da niyə görə? Tərəvəzlər bişmə, bir balaca içində su qaldıqca, yəni bişmə prosesi də içində davam eləyəcək. Onun üçün, yəni suyunu süzməsəz də olar, problem deyil. İndi də sıra gəldi, çatdı. Zukiniya, zukini də bu şəkildə qat-qat düzürük. Zukini də düzdük, əlimizlə biraz düzləşdirək və sıra gəldi, çatdı. Kökü incə olduğu üçün iki qat eləyəcəm ki, ərzaqlarla eyni məsafədə olsun. Görürsünüz, yəni köklər həm əsnək olaraq artıq qulaq asır, yəni əyilir, həm də ki, biraz öncədən bişirdiyimiz üçün daha tez bişəcək, bütün ərzaqlarının eyni vaxtda bişib çıxacaq. Onun üçün də kökləri də bu şəkildə düzdük və yenə də sıra gəldi, çatdı badımcana. Eyni qaydada badımcanlarla sıxışdıraraq ərzaqları bu işləmləri davam elətdiririk. Və eyni qaydada yenə də kök. Biraz zukini az eləyəcəm. Niyə görə? Çünki zukinini
Bulançar çorbasında da istifade edeceğim ki israf olmasın doğradığımız sukiniler. Onun için köklerden badımcanları istifade eledim ki onlar biraz, yani bizim hazırladığımız çorbaya uygun değil. Onun için biraz bol eledim onları ki hem pirogumuz lezzetli olsun, hem de elbette ki görsel olarak çok güzel görsensin. Gördüğünüz gibi ortada bir güzel bir boşluk var ve bu boşluğu doldurmak lazımdı. Bunun için de bu cür bir pomidor götürürüm ve o pomidoru bu şekilde koyarak yanlarına da bacardığım kadarıyla zukinileri de düzüm ki sık olsun bizim pirogumuz ki pişende çok güzel görüntü çıksın ortaya. Gördüğünüz gibi bu güzelliği artık hazırdı ama sobaya göndermeyin vakti geldi, çattı mı? Elbette ki değil, çünkü niye göre duzunu istiyotunu vuracağız, çünkü terevezler duzsuz istiyotsuzdu. Sadece olarak kökleri bir balca pişirdiğimizde duz vurduk. Bunun için de biraz bol duz ve bol karabiber vuracağım terevezlere ki tatlı olsun elbette ki. Gördüğünüz gibi bol bol. Çünkü terevezler duz severdi. Allah, karabiberimiz de bol oldu. Elbette ki biraz keklik otu, yani taze keklik otu elave ediyor üzerine ki güzel olsun. Piştikten sonra üzerinden çıkartabilirsin. Esas odur ki tadını bıraksın ve zeytinyağı, biraz bol bol zeytinyağı gezdireyim. Zeytinyağı da bol əlavə elədim. Təxminən bir armudu stəkan tam olaraq gəzdini deyim və sıra gəldi çatdı. Bu gözəlliyi sobaya göndərməyə hər bir şeyini vurdu. Orada 40-50 dəqiqə 180 dərəcədə pişsin. Ta ki biz digər yeməkləri hazırlayana qədər. Of, of, of. Piroqumuz pişənə qədər biz də keçək digər şirniyyatımıza, yəni digər yeməyimizə. Bu da şirniyyatımızdır. Bunun üçün də əlbəttə ki krep hazırlayacaq, yəni blinçik hazırlayacaq. 2 ədəd yumurtamızı qabımıza qoyuruq və 2 yemək qaşığı şəkəri əlavə edirik. Bunları qəşəngcə ilk öncə çırpırıq. Bitki yağı var burada. 2 yemeği kaşığı təxmini. Bunu da əlavə edirəm. Yumurta, bitki yağı və şəkər tozunu qarışdırdıqdan sonra burada artıq quru ərzaqların vaxtı gəldi çatdı. Burada da bir paket şəkər vanilin var, yarım çay qaşığı soda var, çay sodası və yaxud da karbonat, bir çimdik duz və ələkdən keçmiş 200 qram un. Bunu da əlavə edirik və yenə də qarışdırırıq. Südün bir hissəsini əlavə elədim, təxminən 700 qramını. Gördüyünüz kimi bu cür gözəl bir qarışım əldə olundu. Baxın, yəni bu cür axışxan, gözəl bir krep xəmiri, yəni blinçik xəmiri əldə elədim. Yəni bilərək özüm biraz axışxan elədim. Çünki niyə görə incə blinçik istəyirəm hazırlayıb. Bu arada sizə daha öncə bu resepti sizinlə paylaşmışdım. Əgər ki siz qaçırmışsınızsa YouTube kanalından, xüsusən də blinçik hazırlığı üçün qısa bir video var, oradan izləyə bilərsiniz. Əgər ki, biraz qalın eləmək istəyirsiniz, biraz ununu artırırsınız. Amma əgər ki, mənim kimi bu cür bir
xəmir alındırıb, yəni incə blinçik eləmək istəyirsiniz, əlbəttə ki, xəmiri bir balaca duru eləyirsiniz və südü biraz artıq eləməklə. Xəmirin bir balaca dillənənə qədər ocağını altını açım, yəni tavanın altını açım, gətirim minimum dərəcəyə. Tavamız burada yavaş-yavaş isinənə qədər. Bu arada bizim xəmirimiz də dincələcək və gluten öz işini görəcək. Çox gözəl bir rulet hazırlayacağıq bugün, yəni krepdən rulet hazırlayacağıq. Bilirsiniz ki, çoxdandır rulet hazırlamamışıq. Onun üçün bugün fikirləşdim ki, yəni ləzzətli bir rulet hazırlayaq. Gözəl bir kremlə, üzərində də gözəl bir qanaşla tam da yerinə düşəcək bugün. Bu cür bir bitki yağı əlavə elədim tavaya. Əlbəttə ki, bütün bitki yağını salfet vasitəsi ilə aldırıram. Sadəcə olaraq bir balaca tavanı bu şəkildə yağlayırıq. Görürsünüz, yəni bütün yağ, bitki yağı salfetin üzərinə gəlir. Bu şəkildə yağladıqdan sonra tavamız isinsin. Artıq hiss edirəm ki, yavaş-yavaş tavamız isinir. Dördə gətirək. Yağımızı kənara qoyaq. Artıq yavaş-yavaş blinçikləri hazırlaya bilərik. Yəni, soruşa bilərsiniz, soda niyə vurduq? Bilirsiniz ki, blinçiklər bir balıcı dəli-dəli olmalıdır, yəni deşik-deşik olmalıdır. Biraz qabarmalıdır. Onun üçün soda vırdığınızda, yəni o deşiklər daha da aydın bir şəkildə ortaya çıxacaq. Onun üçün, əgər ki, gözəl blinçik alındırmaq istəyirsinizsə, soda da istifadə edə bilərsiniz. Görürsünüz, artıq qabarmağa başladı və o dəliklər üzə çıxmağa başladı. Bu şəkildə ilk öncə əlbəttə ki, qaşıq vasitəsi ilə ölçüsünü tuturuq. Yəni, nə qədər tutacaq tavamız. Ona görə də artıq qalınlığı tutduqdan sonra rahat-rahat bişirə bilərik. Hər zaman vurgulayıram. Yenə də üzərindən basa-basa söyləmək istəyirəm ki, görürsünüz, yəni kənarlardan yavaş-yavaş blinçiklər bişdikcə atacaq və kənarları əlbəttə ki, qızaracaq. Onun üçün də diqqət eləmək lazımdır ki, kənarlar ilk öncə qopsun, yəni qızarmağa başlasın. Ondan sonra blinçiki çevirməyin vaxtıdır. Bu cür bir neçə dənə blinçik hazırlayacağıq. Ondan sonra bunları üst-üstə düzəcəyik və daha sonra çox gözəl bir rulet hazırlayacağıq. Yəni, blinçikli tort hazırlamışıq, amma rulet hazırlamamışıq. Çox gözəl bir kremlə hazırlayacağıq bugün o ruleti. Və artıq sıra gəldi, çatdı bu gözəlliyi çevirməyə və bu cür bir gözəl bir blinçik alındı. İlki daha da bu prosesi davam elətdirə-elətdirə bir neçə dənə hazırlayacağıq, daha sonra bükəcəyik. Amma arada əlbəttə ki, mütləq tavanı mən kənara qoyduğum salfet vasitəsilə yağlayacağım ki, blinçiklarımız yapışmasın və xüsusən də yəni yaxşı tava seçin ki, blinçiklarınızı yapışıb sizə əziyyət verməsin. Görürsünüz ki, yəni mənim tavam rahatdır, içindəki blinçiklar heç yapışmır. Onun üçün də yəni hər bir prosesdə avadanlıq çox önəmlidir, dostlar. Onun üçün bunu ehmal eləməyin. Bu arada dostlar, sobanın səsi gəldi, tavamın altını tam olaraq bağlayayım. Baxın, görüm sobadan çıxan nədir? Pəh, pəh, pəh. Tam istədiyim kimi oldu, bu gözəlliyə baxın. Tərəvəzlər də tam bişdi. Blinçikləri hazır elədik, sıra gəldi, çatdı kremini əlbəttə ki. Belə bir qab götürdüm, şəkər vanili, burada 300 qram labnə var, 300 qram da fındıq əzməsi var. Fındıq əzməsinə labnəni qarışdıracaq, bu da bizim kremimiz olacaq. Bunun üçün də əlbəttə ki, ilk öncə fındıq əzməsini, bilirsiniz ki, fındıq əzməsi ümumiyyətlə şəkərlidir. Onun üçün fındıq əzməsi ilə labnəni birbaşa qarışdıracaq və çox gözəl bir krem alınacaq bizdən. Biraz şəkər vaniliyin, yəni bir paket kifayət eləyəcək.
Ve bu gözellikleri mikser vasitesiyle birbirine karıştırırız. Krevimiz bu kadar asan ama çok lezzetli ve hazırdı. Mikserden işimiz bitti. Sıra geldi çattı. Spatlanda götürüm yanına, yanıma koyuyorum. Kaşınca karıştırın tekrar alttan üste. Ela. Kremimiz ve blinçiklarımızı bükene kadar ganajımızı hazırlayaq ki boş dayanmayaq. Burada 200 gram şokoladımız var ve 80 gram bitki yağımız var. Bunun için de elbette ki su hovuzu düzeltmeyi lazımdır. Suyumuzu kabımıza boşalttık. Ocağın altını açtım ve su hovuzunda şokoladımız ilk önce burada erisin. Bitki yağını hələlik əlavə eləmiyim ki bir bağlacı ilk önce su hovuzu isinsin. Ben de başlayayım kreplarımızdan bükməni hazırlamağa. Artık ganajımız demek olar ki hazırdır. Kabımızı koyaq yanımıza. Bitki yağının tamamını əlavə edeyim ve karıştırım. Artık ruletimiz de hazır oldu. Sıra geldi çatdı şorbaya. Şorba için de artık ərzaqlar önümdədir. Xüsusən de qulançarı qeyd eləmək istəyirəm. Qulançarla bağlı çok güzel hekayem var. Ama biraz sonra danışacağım mən sizə. İlk önce ne inirik? Soğanı doğrayırıq. Ocağımızın altını açırıq. Ki qazanımız burada yavaş yavaş isinsin. Elbette ki bitki yağı biraz əlavə eləyim. Və bir ədəd soğanla iki diş sarımsaq mənə tam olarak kifayət eləyəcək. Soğanla sarımsağları gelişi güzel doğrayırıq. Çünkü bütün bu şorbanı daha sonra blend edeceğiz. Yani karıştıracağız. Bir adet soğanımızı doğradık. İki diş sarımsağımızı da uzun uzun doğrayaq. Bu tür. Əla, yağımız orada. İstinənə qədər mən sizə bununla bağlı hekayemi danışım dostlar. Yəni, qulançarla bağlı həqiqətən çox gözəl hekayem var. O da mənə aid olan bir hekayədir. Yəni, qulançarın bilirsiniz ki, türkçə adı quşqonmazdır. İngiliscə adı asparagusdur, rusça adı sparjadır. Və həqiqətən də bəzi insanlar bu adları yəni, qarışdırırlar. Çünki bizdə də bəzi bölgələrdə qulançarı quşqonmaz deyirlər. Xüsusən Naxçıvanda quşqonmaz olarak tanınır. Çünki Türkiyə yaxındır və ona görə də türkçə deyirlər çox zaman bunun adını. Və mənim restoranda Azərbaycanda o vaxtı Bakıda çalışdığım bir restoran vardı. Orada çalışdığım müddətcə yüksək rütbəli bir adam gəlir bizdə yemək yeməyə və çox sıx-sıx gələn adamlardan biridir və tanındığım adamlardan biridir və bunların arasında yani masaya bir yemek gelir ve başlayırlar bunlar mübahisə eləmək ki bunun adı nədir? Bu arada artık qazanımız isindi, soğanımızla sarımsaqlarımızı göndərək ve devam edelim. Bunun adı Azərbaycanca nədir? Çünkü o vaxtı çok da yaygın olmur ama çok faydalıdır qulançar. Ve aralarında mübahisə düşür, deyirlər ki baş aşbazdan soruşaq görək ki bunun adı nədir? O vaxtı da mən restoranın baş aşbazı işləyirdim. Qulluq eləyən garson mənə yaxınlaşır, deyir ki bəs masada soruşurlar. Çok yakın da dostumdur. İndiyana kadar özüyle danışıram. Vugar'a buradan çoxlu çoxlu salam söyleyirəm. Vugar yakınlaşır ki, bəs masada bunun ismini soruşurlar. Azərbaycanca nədir? Mən de deyirəm, qulançar. Yani bunlar
bu kadar masaya gelip anlatsın ki bunun adı Gulançar'dı diye. Değil, diler yok. Gulançar değil, sertti. Kuş konmazdı. Ve aralarında böyle deyince yine bu ayta devam edilir. Ondan sonra bilgili bir adama zeng vururlar. Dil bilgisi olan adama, lingviste zeng vururlar. O da benim dediğimi testigleyir. Ki Azerbaycanca bunun adı Gulançar'dı. O zaman beni masaya çağırırlar. Ve o dönem belediğimde hacca gitmeye yakın olur. Ondan sonra şuralar gitmeye istiyorsam o vakti de ibadet edirdim. Yani indi de edirem. Çok şükür olsun. Hacca gitmeye istiyorsan de elbette isterim. Kim istemez. Ve bu şekilde vasıta oldular. Benim o vakti yani hacca gitmeyime. Hakikaten de benim için bu Gulançar çok büyük bir önem kesb edir ki. Benim hayatımda belediğimde çok yakışılığa bir vasıta oldu bu Gulançar'ın adı. Onun için yani bunun bugün çorbasını aldırıyor. Her zaman ben bunu görende o hikaye yadıma düşüyor. Ben de buna kadar buradaki erzakları ve gulançarı bu arada donmuş gulançar götürdüm. Çünkü mevsimi değil ama donmuş da istifade edebilirsiniz. Eğer ki mevsiminde istifade edeceksiniz ise bunlar hariciden gelen gulançarlardı dostlar. Ama Azerbaycan'da bilirsiniz ki mevsiminde ince uzun hususen de Nakhçıvan bölgesinde yetişen olur. Ve bizim kentlerde de elbette ki olur. Onlardan da istifade edip yiyebilirsiniz. İster garnir olarak istifade edebilirsiniz ki dünya mutfağında tez tez istifade olunur. Qeyd ettiğim gibi Azerbaycan'da bunu ya yumurtayla pişirirler ya da ki turşuya istifade edirler. Çok da yani tercih olunan bir yemek değil ama inanın bana ki çok faydalıdır. Eyvallah, soğanlar artık istediğim kimi kovruldu. Sıra geldi çattı. Bu erzakları bura boşaltmağa. Burada təxminən yarım kilo gulançar var. Yemeğimiz burada suyunu bırakıp yavaş yavaş həcmdə azalana kadar bunun altını biraz azaldım ki burada biraz demlensin ki tərəvəzlər öz suyunu bıraksın. Ben de yavaş yavaş geçirem peynir toplarına. Peynir topları için de bana lazım olan erzak parmizandı ve yumurtanın ağıyla kəkliyotudur. Yumurtanın ağını ilk önce sarısından ayırım. Yani sarısın bir qaba, ağını ise bura. Dostlar demiyorlar ki her şeyimiz hazırdı. Esas yemeğimiz kaldı, bir de çorbamız kaldı. Çorbamıza sadece olarak bulyonunu vuracağız, edviyatını vuracağız, blenderdan geçireceğiz. Bunlardan da geçen topları hazırlayıp yağda kızardı ve süfremizi düzeceğiz. Aziz dostlar ve artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki önümde düzülen lezzetli görsenen yemeklerin tadımına ilk bismillah deyip başlayıram şorbadan, gulançar şorbasından. Gördüğünüz gibi hem çok faydalı da hem de çok lezzetliydi dostlar. Eğer ki tadına bakmamışsa, hazırlamamışsa mütlak hazırlayın deyirəm. Çünkü niye göre hem uşaqlara, hem büyüklere, hem küçüklere çok faydalıdır. Bismillah deyip baxa göre tadı necə oldu. Xüsusən də kabak da əlavə elədim içine, yani kaba çok da əlavə elədim, zukini de əlavə elədim, qalan tərəvəzləri əlavə elədim bu şorbaya ve bulyonu kök suyundan hazırladığım sudan istifadə elədim. Çok lezzetli oldu dostlar. Sırada bu cür bir kiş var, yani fransızca kiş. Elbette ki bizim dilde desek, bişmiş. Bunu bu şekilde önceden kestim dilimini. Geçencene çıxardaq pomidorunu. Of, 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 çok güzel görsənir. Gözelliğe bakın. Adam bunu inanın ki, yani kıyıp kesmeyi istemirdim. Çünkü çok güzel görsənirdi. Arasında mozzarella peyniri var, altında sousu var, üzerinde terevezler, çok güzel xemiri var.
Ve elbette ki yanında bu cür toplar mükemmel olacak ama ilk önce başlayaq. Kesey ve baxaq görək necə oldu. İstəyən qaryanat olarak da istifadə edə bilərsiniz. Yəni garnir olarak da istifadə edə bilərsiniz. Mükemmeldir ve elbette ki parmesan topları. Altında da yine de hazırladığım pesto sosa benzer ama pesto sos değil. Yani farklı bir sos. Bu cür bir parmesan topları hazırladım. Of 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 of, bunları görürsünüz yani dıştan çok güzel kızardı. Bütün yemeklerin tadına baktım ve sıra geldi. Hatta şirinyatımıza bomba kimi rulet hazırladım. Gördüğünüz gibi blinçikli rulet yani krep. Kreplu rulet, yani en son üzerine ganajele değil, şokolattan. Of of of, çok güzel bir kremle içini doldurduk. Elbette ki içini farklı farklı kremle doldurabilirsiniz. Ben fındıklı, mascarponlu bir krem hazırladım. Ama siz pişmiş kremi de hazırlayabilirsiniz. Farklı farklı zguşonudan hazırlanan kremi hazırlayabilirsiniz. Yani çok güzel, gördüğünüz gibi yumuşacık. Yani bu cür bıçak vuran kimi derhal kesilir gördüğünüz gibi. Baha göre necədir. İnanılmaz güzeldi. Yani ben bunun tortunu da hazırlamışım. Ben size diyeyim ki rulet bambaşka alemdi. Bu reseptleri yine de sizler için sevgimi katarak bugün ben Ramin Şef hazırladım. Her birinize içten teşekkürümü bildirirem. Gelen haftaya dek sağollaşıram. Uca Allah sizleri korusun. Ruhunuz, bereketiniz bol olsun.